gelsin, dile gelsin arzular. Koydur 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 bugün, sevinsin konaklar. Hamı deyip gülsün bugün, olsun dede koşanlar. Gəlmişik Beyləqan çəmənli kəndinə, qarşılaşdığımız mənzərə traktorlar, bəzədilmiş traktor və toy əhli də qarşısında. Salamlar, salamlar. Necəsiz? Xoş gördük, xoş gördük. Sağ olun, çox sağ olun. Həmişə belə xeyir işlərdə görüşürüz. Özünüzü bir-bir təqdim edin. Mənim adım Qəhrəmandır, bəyin də Dasiyəm. Allah çox xeyir versin, xoşbəxt olsunlar, mehriban olsunlar. Siz? Mən bəyin əmsiyəm, adım Əlkərəmdir. Çox mübarək təbrik edirik. Sağ olun, siz? Mən də bəyin atasıyam. Həmişə siz gələsiniz. Həmişə belə toylarda olasınız. Mən bugünkü günü, mənim sevincim həddindən artıq yüksəkdir. Həmişə bütün valideynlərə belə cansaqlığı evlatlarının toyun görsün. Bugün bir ürək iki insanındır. Məsəl var ki, bir qız bir oğlanın. Ürək iki insanındı, məsəl də var bir qız bir oğlanındı. Çox düşünüb etdi götür qoy, təzə bəy özünə etdi gözəl toy. Çox düşünüb etdi götür qoy, təzə bəy özünə elədi gözəl toy. İnşallah bir oğlun olsun adını özün qoy. İnşallah bir oğlun olsun adını özün qoy. İlham ada, niyə traktor? Ona görə ki, burada bizim bəyimizin İstəyib bilənlər kəndimizdə, məsəl üçün, adət kimi bizdə bu yolu tutub bir ənənəmizdir. Sizdə kənddə kimin toylusu traktorlar gedir? Yox, bəyin eləsi var aparır, eləsi var aparmır. İndi kənd nə işlə məşğuldur? Təsərrüfatla, traktor ona görə? Bəli, təsərrüfatla məşğuldur. Bütün işlərlə elə bir gənkin ələ gələdir. Nə ki, nə biçirsiniz? Ona görə ki, taxıldı, yoncadı, pambıqdı. Kənd bərəkəndli kəndə oxşayır. Girən kimi içəri bir qoyun sürüsü ilə qarşılaşdı. Saxlayırsınız da, bu Beyləqan ətləri də daxta olur, ləzzətli. Beyləqanın aşağı çəmənli kəndidir. Həmişə bu kənd, bu el, oba, Beyləqan ətrafı belə uzunlu, bərəkətli, çörəkli olubdur. Zəhmət keçdiniz həm də, ona görə də ruzlu, bərəkətlidir. Siz bəs? Bəyin əmsiyəm. Siz də əmsiz. Neçə əmi var bəyin? Dörd əmsi. Dörd əmsi var, maşallah. Hamısı Beyləqanda yaşayır, yoxsa hamısı Rusiyyətdən gəlib? Burada yaşayırlar, hamısı kənddə yaşayırlar. Kənddə yaşayır, hə. Siz? Böyük əmsinin yoldaşıyam. Siz? Mən də əmsərim. Mən anasıyam. Bəyin anasıyam. Hoş gördük. Hoş gördük, hoş gəlmişsiniz. Adınız nədir ana? İradədir. İradə ana. Bəli, bəli. Evə ilk gəlin gətirirsiniz, yoxsa? Yox, bu üçüncüdür. Üç oğlunuz var. Üç oğlum var, bir qızım var. Kızı da köçürmüsünüz. Kızım da, hə, o da qızımdır da. Son beşi, dediniz ki, belə yadda qalan eləyəsiniz. Hə. Və siz, nənə? Mənim xalasıyam mən. Bəyin xalası? Bəli, xalasıyam. Allah xoşbəxt eləsin. Oğurlu qızda olsun, həmişə bu qapıya toya gələk. Amin inşallah. Bunlar da nəvələrdir. Allah bəxtlərini versin bu gözəl balaları. Yoldan keçək biz. Yoldan keçək ki, mani olmayaq. Bəyin bayısı nəsə kimdə? Bəyin bayısı. Gəlsin görək. Adın nədir bacı? İlhami əmr. İlhami. Beyləqan ilə aşağı çəmənlisindəsən, gəlin köçmüsün. Yox, dünya mallara köçmüsün. Dünya mallara. Qovma getdi, verdiniz qızı yoxsa? Bəs gətirəcəyiniz gəlin kimlərdəndir? Gətirəcəyimiz gəlin də bu kətdəndir. Tanıdığınız birdir, qohumdur? Yox, qohum deyil. Yaddı, tanıyırıq də, qaynatam evində qonşulmuşuq. Bəs öbür oğlanlarınızı haradan gətirdi? Oğlumun biri qaynım qızını almışıq, birinə də bacım qızını almışıq. Olmadı ki, mən dedim, yəqin elə ya da qız verib, ya da alırsınız, bir qanı dəyişirsiniz. Çox xoşbəxtəm. Özünüz bəs kimə getmiş, qohuma? Mən özüm Füzuli rayonundanam, ya da oğlana getmişəm. Beyləqan rayonuna gəlmişəm, qaçqınlıqdan qabaq gəlmişəm. Belə gəlmişəm. Nəsər oldu, gəldiniz bura? Nə biləyim, gördüm, sevdim, gəldim. Harada gördünüz? Dostuduq. Füzuli-də. Füzuli-dən deyib. Onlar gəldilər Füzuli. Onlar bizə gəlirdi. Füzulin hansı kəndidir? Yağlıvənd. Bəyimiz
Gel görək abey. Nə yaxşı bayırdasan. Hoş gəlmisiniz. Allah həmişə sizi toy ayda qismət eləsin. Ceyhun. Bəli, bəli. İnşallah. Ceyhun özü zəng vurub bizə. Ta Moskvadan zəng vurmuşdu. Dedi, toyumu maraqlı eləyəcəm. İstəyirəm ki, mənim toyumu işıqlandırasınız. Moskvada nə iş görürsən? Orada ticarətdən inşallah. İndi gəlin ora aparacaqsan? Yox, burada qalacağım inşallah. Ha, olmadı ki bu. Yox, indi belə də ora bəsdir. Ha, özün də qalırsan burada. Hə, getməyəcəksən. İnşallah, atamla inşallah olarıq burada da. İnşallah. Niyə bəs traktor? Bunu mənim dostlarım mənim üçün sürpriz elədilər inşallah. Bəyəndin sürprizi? Sürpriz, çox sağ olsunlar. Allah razı olsun. Bu gəlin maşını olacaq yoxsa? Gəlin maşını olacaq. Bundan inşallah başqa sürpriz də arxada gözləri üçün hazır iflata. Maşın istəmirlər. Gəlin maşın traktor olmayacaq. Traktor başqa maşın olacaq. Bunu özləri üçün sürpriz elədilər. Mənim üçün. Xoş gəldin. Sağ olsunlar. Allah razı olsun. Yaxşıdırlar. Bəli. Bir də mən minim də traktor olar. Tanı traktorun sahibi. Sənsən. Aç görək. İki nəfər yerləşir. Birinci onda sən otur. Yox, mən burada oturmaq. Sən keç arxaya. Sürə bilərsən. Nöş bilmirəm. O boyda maşın sürürəm mən. Örgədərsən sürərəm. Ke, deyən görüm, sən mənə başa sal. Xotladın? Yox, xotluyum. Xotla. Oo. Hə. Sonra bunu bastır belə. Nəyi? Arxada maşın yoxdur ki. Gəlir. Gerək də biraz. Qapını bağlayaq da. Olay qardaş. Mənlik deyil traktor sürmək. Həmişə toylarda həmişə əziz olasınız. Həmişə xeyir işdə olasınız. Sağ olun. Mən də bəyimizin ikinci xalasıyam. İkinci xalası. Hə. Allah xoşbaxt eləsin yan-yanlardan olsun, oğullu qızlı olsun, mehriban olsunlar. Mən də təzə oğul toy eləmişəm 20 gündür. Allah hamının balasını xoşbaxt etsin. Gəlin burda. Gələcək çəkəsiz Allah qoysa. Deməli gəlimizin cehizləri elə Çəmənlidən gəlib, rahat şəkildə. Hə, hə. Adət var sizdə cehiz gətirənə nəmər verilir? Hə, xələt verir. Verdiniz xələt. Nə verdiniz? Hədəsi də qulbumla nə çıxdı onu verdim. İndi razısınız da? Razıyam, çox razıyam. Gəlinlərim içindən də razıyam. Köməyiniz deyilir onlara? Oğluma. Hə. Yoxsa? Bu gəlin tərəfə. Gəlin tərəfi hə verəcək görəsən. Hələ verəcəksən. Hələ o da gəlin gələndə onda ona süd pulunu da yoldaşım verəcək. Hı. İndi bu evdə neçə gəlin qalır? Bu evdə heç nə, axırıncıda bud qalacaq. Oğullar Bakıda yaşayır. Oğullar Bakıda hə. Yaşayır. Hə, onda rahat olarsınız da. Üçünə üç gəlin hə. Bir yerdə yaşamaq. Onlar da xoşdur. Yoxsa yoxsa üç gəlin bir yerdə yaşasa iş tapışacaqsa, o deyəcək o eləsin, o deyəcək o eləsin. Yox, özüm onlardan cavanam, özüm eləyirəm çoxunu. Nə bilim vallahi. Girək içəri, baxaq gəlimizin cehizlərinə. Yorğan döşəyi, sandığı. Balışlarımız gəlib. Yorğanlar, kənd evinin gözəlliyidir. Balışlar, yorğanlar, döşəklər. Qonaq gələndə oturmaq üçün. Orada kim oturur? Onda heç kim oturmur. Nasıl verirlər? Adət budur. Verilir. Əsas odur, Allah can sağlığına qismət eləsin. Sağ canla içərisində gəlsin. Sandıq doludur, boşdur. Hələ baxmamışam. Baxmamışam hələ. Aynana baxmayıb. Baxmamışam. Nə olur adətən üçün? Adətən nə xırdapara şeylər. Baxaq yoxsa baxın. Baxın. Biz açmamışıq. Siz açmamışıq. Siz aça bilərsiniz. Açaq onda. Götürək yorğandır. Məşədi Ceyhun. Bəli. Allah qəbul eləsin ziyarətini. Bu da qaynənə döşəyidir bax. Nə balacadır qaynana döşəyə? Hə, burdan yorularam, gələrəm, uzanaram da üstündə. Özü üçün düzətmişsiniz bunu? Yox, o, gəlinim gətirib. Hə, gəlin siz üçün gətirib. Hə, sağ olsun. Hı-hı.
Gəlinimizin süfrələri. Bunları Moskvadan, bəy nəsə gətirib Moskvadan, Rusiyada, nəsə gətirmişsən? Oranın qəşən qızılları olur. Qızıl yox, nə deyim, ətir gətirmişəm. Ətir gətirmişəm. Hanı ətirlər? Ora vermişəm, buradan da şinnətlar gətirmişəm də, şokoladlar da. Hanı mənim payım, Moskva şokoladlarım? Baxaq görək, yorğan döşək üzləri də sağ. Hə, yığıb gətirib hamısını, sağ olsun. Öz işini rahatlamaq üçün hər şeyi gətirib gəlinmiş. Allah xoşbaxt eləsin. Amin. Gəli necə bəyəndin sən, onu danış görək. Necə yəni, valla çoxdundan var idi bu söhbət. Burası öz şəxsi idi, qəlbimdə idi, açılamırdım. Harada görmüşdün qızı? Kəndimizin qızıdır da, görmüşdüm. Kəndin, neçə ildir bir-birin nədə görmüşdün? Neçə ildir bu qəlbimdə var idi böyle bir şey. Və nətər oldu qəlbi başdın ona? Anam gil, atam gilicə mənə deyirlər ki, yaş keçir də, öz işini gör. Neçə yaşın var? 24. Bu kənddə nə iş məşğ olacaqsa? Hamı kimi, təsərrüfat. Əkin, piçin, həm qoyun, mal, zamanı necə məndə heylə. Yəni işgüzarsan, maşallah. Atam, mətə, indən belə də atamla, anam bir yerdə gəlin olacaq, biz olacaq qaynəni qaytar, biz bunlara xidmət edəcəyik. Bəli, elə də olmalıdır. Mənim əmim nevəsidir, qızın elçisi çox idi. Deyirim, özünüz məsləhətdəkin, ölçün, piçin, hansı ilə qohum olmağı istəsəniz, qohumlaşın. Necə gün fikirləşdilər olur? 3 gün. 3 gündən sonra zəm vururlar ki, gəlin, sizə verin. Yox, demədilər. Qopşum, nə dedilər? Mən yenə bunu çağırdım ki, gəl gedək də, qız qapısına getmək lazımdır. Nə olsun, telefonla demək olmaz ki, getdik, Allah xeyir versin. Şirin çay içdik, gəldik. Mən bəyin xalası qızıyam. Xoşbəxtliklə arzulayıram. Oğullu qızda olsun, qoşa qarsınlar, xalam gözü doyunca görsün. Amin, haradan gəlmişsiniz siz? Biz Beyləqandan gəlmişik. Siz? Biz de Beyləqandan gelmişiz. Allah hoş baxdı. Siz de hoş gelmişsiniz. Beyləqanda yaşayırlar. Füzuli vətəndaşdırlar. Beyləqanda yaşayırlar. Sen de geçeceksin. Niye nasıl reyiniz yok? Dəhvalınız yok. Yok. Niye? Pasta oynamak istedik de. Oynamak istedik. Onda mağara oynayalım. Gel gülüyor. Bu da nevedi? Bu bacım nevesi. Allah saxlasın. Güzel kızımızı. Sağ ol. Sağ ol. Adın nedir? Sevgi. Sevgi. Ne güzel adın var ay Sevgi. Öz de sevgili kızdır. Sağ ol. Təbrik eləmək istəyirsən də ayına. Təbrik edin. Oğlu qızda olsunlar, evlərdə şəxsə seçdik. Biz keçək içə o tərəfə, xanımlar rəqs eləmək istəyirdi. İçilən çay doğum olmalıdır, xoş ətir və rahatlıq verməlidir. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə üçün bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qatılsan, çay, çay, çay.
Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsə, məhz Dolce Shine-la istifadə edə bilərsiniz. Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Yeməklərin dadı qəşəy olmasın. Əla, aynı ailənin içində yemək. Böyük xalasıyam. Sağ olayı xala, var olayı xala. Həmi bacım oğlunun toyudur. Həmi qızımın 30 illiyidir. Həmi bacımın nəvəsi olan gündür. Nə gözəl gündür bugün. Nə gözəl gündür. Hoş gəlmişsiniz. Gözümüzdə yeriniz var. Oğlum, var oğlum. Nə pişirirsiniz, nə yiyəcəyik, nə içəcəyik? Dolma, soğuz, ondan zinc, aş, nə bilim, nə ürəyiniz istəsə var. Açım, nə avızlar? Töyək qızartma, səlaş dəmləmiyim. Hələ pişməyim. Və nə, cəmat indi saat içində gəlir yeməyə? Birdə. Ha, birə qədər hazır olacaq. Ha, birə qədər hansı hazır. Bəs bunlarda nə var indi? Bunlar dolma. Dolmalar. Açaq da onlar. Hansıları içində nə varsa baxaq. Dolmamız var, kələm dolmamız. Zinq. Zinqi kişilər yiyəcək yəqin. Dolma bişib, zinqimiz bişib. Bunu nə üçün bişirirsən? Soğuz deyirlər, bizdə soğuz. Uzatma, uzatma. Əti hazırdır onu. Hazırdır. Bir dodiyə uğrat ya. Onlar... Sorpa qızartması gedib, mağarada nə istəsə hazır. Kebab var? Quzu kebabı var. Olacaq, yəqin o gəlin gələndən sonra. Gəlin ayağına kəsilir. Sizin qızınızdır. Bu mənim böyük qızımdır, hə. Bak yaxşı, bak yaxşı. Sizə xoş gəlmişsiniz. Sizə də alacağın sağlığı versiniz, belə enerji dolu qadınsınız. Allah var eləsin, sizə maşallah olsun. Hər tərəfi sevinirəm bugün. Adınız nədir xala? Mənim adım Aidə. Aidə xala. Bəyim böyük xalası. Bəyim böyük, böyük xalası. Var olmay xala. Çox hər xala sizin kimi də olmur. Ancaq qeydirlər bəzənlər üzərində. Mənim, canım, mənim bacı, canım bacılarıma, qardaşıma, balalarına, övladlarıma qurban. Həyatda mən onlar üçün yaşayam. Onlar olmasa yaşaya bilmədim. Allah ömür versin. Allah hamısını xoş günü qismət eləsin ma. Amin. Heç birisinin pislini görməyim. Qorma ya, hara vururam səni. Sən vurulasın, sən sevilməli qızsan. Nə bilim, dedim birdən nəsə xoşunuza gəldim. Sən sevilməli qızsan, nə bilim, əzizlənməli qızsan. 13 atacaqdır. Yemək hazır olacaq. Siz fikirləşirsiniz ki, bu da olacaq bu boyda. İnşallah da, baxaq görək. Dolar bölərik. Siz ki, yemək lazımdır. Yemək çəkilən də olmayacaq, ona xələf. İnşallah dolar, inşallah dolar. Kim var göndərərik bura onları? Hə, oğlan tərəfdir, qız tərəf, əmi, dayı, mənim qardaş, oğlan tərəf, qız tərəf. Kim qabağa keçsə göndərə bilər, gəl qazanaq. Birinci dəfədir görürəm belə, yaxşı. Yoxsa bölərik. Bölərik. Hə. Gedirəm, hamını göndərirəm. Bizim toyumuzdur, xeyir işimizdir. Mallarımız da acdır, qoyur qabağa ki, mələməsin mallarını. Kənd həyatdır, gözəl həyatdır, yaşamalı həyatdır, gözəl məhsuldur. Mallarımızı saxlayırıq. İşlərinizdə, toylarınızda, tədbirlərinizdə təhlükəsizliyi qorumaq istəyirsinizsə, məhz Alov təhlükəsizlik xidmətinə müraciət edə bilərsiniz. Hazırda Qarabağ bölgəsinin Alov xidmətlər bürosu bizim yanımızdadır. Çox sağ olun ki, belə bir bizə təhlükəsizliyi təmin eləmişsiniz. Başda Etibar Qasımova öz dərin təşəkkürümüzü bildiririk. Çox sağ olsun. Siz də var olun, sağ olun. Həmişə qulluğunuza hazırıq. Sağ olun.
xonçalarımız qəşək. Heç nəsə bişirmisiniz bəy evinə? Xəstəncan ora gedəcək. Nə bişirmisiniz, nə var içində? Maraqlı şirniyyatınız nə var? Meyvədir. Qarışıq da, o pişir xonça ilə də. Valla pişirdiklərimiz nə varsa xonça. Deyir şəkər bura. Hə. Ümidlə gözləyirik, amma orada nəsə bişirib qız evi göndərəcək bizə. Salam, ay gəlin. Necəsən? Yaxşı, sağ olsun, necəsən? Bir üzə baxım sənin, bir baxım sənin. Bir şey sənsən, Allah sənin bəxtini də gözəl eləsin. Çox adın nədir? Lalə. Lalə, 18 yaşın var. Bəli. Qızılları bəyəndin özün, yoxsa bəyə dedin ki, Ceyhun, sənin zövqüvə inanıram. Nətər oldu? Özüm bəyəndim. Özüm bəyəndin, baxım. Xına nə vaxt oldu? Dünən axşam. Bilirsən də pişirməyi, örgədiblər, 18 yaşın var, anan örgədib sənə ev yığışdırmağı, böyüləri hörməti, yemək pişirməyi. Bəli. Nə pişirirsən ən yaxşısını? Soğuz. Soğuz, toyda da soğuz var. Məşhur soğuz, beyləqan soğuzu. Haradadır gözəl anamız? Biraz gizlənən olur, ona görə. Bəlkə də köyrəlib haradasa. Ana, gəlmir ana. Harda ağlıyor? Hanı xala? Xala mənəm. Ha, siz xala? Hə, mənəm. Bayaq siz xalda idi. Yox, mənə burada qarşılamışsınız. Oxşadı, çarşıdım mən deyirəm, oğlan evidir. Xala mənəm. Hə, xala. Allah xoşbəxt eləsin. Əvvəla siz bura xoş gəlmişsiniz. Həmişə belə məclislərdə toylarımızı çəkəsiniz. Allah bu gənclərdə xoşbəxt eləsin. Bugünə qədər bizim qızımız idi. Bugündən biz onu veririk İlhamla, İradə xanıma. Onlarla belə xoşbəxt olsun. Başımızı uca eləsin. Toya gələcəksiniz? Gələcəyik. Sən də gələcəksən? Bu da bacada. Bacım. Aranızda nə qədər yaş fərq var? Aramızda 3-4 yaş var. Bir dənə də elə. Hə, bir dənə də. Allah bağışlasın. Sağ olun. Bir də inşallah oğlun da olar. İnşallah. Nə bileyim, Murad artıq öyrətmisiniz mənə. Oğlan 7 oğul, 1 qız. Hə. Hə. Amin. Mən ən çarvadıyam. Allah xoşbəxt eləsin. Allah yaradanlardan eləsin. Allah bütün subalara qismət eləsin. Bir də biz zonaya baxacaqlar da. Onların hamısına salam göndərirəm. Bütün saatlı zonasına salam göndərirəm. Baxara, ara, ara. Saatlı zonasına. Saatlıdan gəlmişsin. Hə, baxacaqlar da. Mən ona görə göndərirəm hamısına. Qucaq dolu salamlar. Var ol, Allah xoşbəxt eləsin. Özün də xoş gəlmişsən. Həmişə şadlıq. Çox sağ olun, var olun. Siz də bibi? Hə, bibisiyəm. Allah xoşbəxt eləsin. Qaynımın balasıdır. Bunları həyatda həmişə elə bir güləriz görək. Xoşbəxtliyin görək. Belə xoş günlər arzulayıram qaynımın balasına. Amin, amin, amin. Bir gülər üzlə yola salın qızımızı ki, o da kövrəlməsin, gülə-gülə getsin. Kövrəlir. Gülə-gülə də yola salacaq. Kimin məharətidir bu? Ayten xanımın. Hanı Ayten? Ayten, Ayten. Yazıb üstünü, Ceyhun bəy, Lalə gəlinimiz. Bu düzgün yazardılar da, bari heç olmasa. Nə? Nə? Bura nə yazıb? Yarışanlardan olasın. Yarıyanlardan. Hə, yarıyanlardan. Bunu gəlininin düz yazardılardır. Hibi yoxdur, da yazıb düzəldib. Əlinə sağlıq, əsas dadıdır. Əsas dadıdır. Hə, nəyəcəksiniz indi? Kimi gözləyirik? Bəy gəlsin. Bəy şirini istəyir. Nə bilək, indi adətdir indi. Var adət. Adət var. Bir də bu şirinliyini verək. Sən də bəyimizin qardaşısın. Adın nədir? Cəsarət. Cəsarət. Bir cəsarətli ol, qəşən pul qoy içinə görək.
biten yere gitme. Bir maat koy. Kapa bilmirim. Anam bacım kız geldi. Bu kız geldi. Kız geldi. Allah hoşbaxt eylesin. İstəkan. Vəssalam. Elə kızın özü bizə elə hər şeydir ha. İstəkanları qoydular. Köhnə qalıb. Qoyublar bəsdir də. Heç o burası idi. Camal bunu da tapmır. Hər nə tapmır. Qoyublar stəkanları. Ana hazırlığı qoyur. Gənc qabı stəkan bəsinizdir. Evimizə gəlin gəlin, sığalayıb teri gəlin. Evimizə gəlin gəlin, sığalayıb teri gəlin. Görüşünə elim gəlir, görüşünə elim gəlir. Çıraları yandıra, yur yandıra, bu gəlin inşallah. Ben de kim evdeyim, hala gelip. Halağı yolluyarız, orada istiyorlar, veriydik. Neyi? Süt bulu istiyorlar, veriydik. Onu istemek lazım. Yakın gelinimiz Malı Şemif. Onu istemek lazım, biz beyim. Onu beyim istemek lazım. Yok, gelin tarafı, hala verecek, görürsün. Hala verecek. Hala o da gelin gelende, onda ona süt bulu yoldaşım verecek. Yaxşı, onu keçdi. Şimdi gelin dir oturmuram, kaynana mənə razı olsun. Belə gelinmeye bak bu evi, eşiyi belə de bir güzel oğlan veririm. Ay Allah, eyni sözleri hamı deyir. Sonra da kapımda bir neyim var. Hı. Onun karnı boğaz inekti, veririm ona. Dəqiq bu karnı dəqiq, boğaz. Dəqiq, dəqiq. Özdə ildə de ikiz doğurur. İldə ikiz doğurur. İkiz doğurur. Vəssalam, inek sağa bilir barı. Koymayacağım. Özü sağa. Özüm sağacağım. Onun peynirindən, yağından gözləyirəm. Allah koysa. Allah həyətin əriyindən də, mayın sonu, bax, Ceyhun dedim. Allah qoysa, Allah qoysa. Gəlin razı tutsa oturacaq, bir boğaz inəyə razı tutsa oturacaq. Xoş gəldin evine, eşiyonuna. Allah yarısın sizi, Allah xoşbaxt eləsin sizi. Çox sağ olun, o qədər sevindən vallahi dilim də olur. Bəyək dediyim kimi, həm büyüyün, böyük gəlinimin, 30 illiydi. Gəlin, sən
Hə, bax, bax, bu böyük gəlimin 30 illiyi idi. Bunu da padartasını almışam. 30 yaşı tamamdır. 30 yaşı olur, yoxsa 30 30 yaşı tamamdır. Ha, heç deməzdim. İkinci oğlumun bir dənə qəşəng oğlu olub. Ana. O da yoldaşımın adını ona qoymuşuq. Ana uşaq. O da o gözlədi. O da bu da evimə nur gətirib, çıraq gətirib, işıq gətirib, bərəkət gətirir. Allah xoşbaxt eləsin. Allah yarısın. Amin. Amin. Nə bilim, vallahi gəlin əsə razı olan oxşar. Razı deyirsən, qadan qalır. Çağanı da gətirin, qoyun gəlinin qucağına. Aç, otur da, nə bir razısansa otur. Yox, qoy oğlan gitsin sənin belə qucağına, ondan sonra otur. Hə, elədir, siz də elədir. Bəy də nəvəmə padarkasını versin, gəlin otursun. Qonaqlarımız deyir ki, indi yemək yemək lazımdır, yoxsa saat 1-də verəcəksiniz? Yox, yemək verilir, yemək verilir. Verilir artıq. Qazan açdı elədiniz? Hə, orada... Xalamızın orada bankası var, dolu. Bankı var, bankı var, yəqin ki, dolar. Yeri, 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 yavaş ye, sənə verəm şabaş ye, öldüm ay Allah, yandım ay Allah. Yeri, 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 yavaş ye, sənə verəm şabaş ye, öldüm ay Allah. İçilən çay doğum olmalıdır, xoş ətir və rahatlıq verməlidir. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə üçün. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qatılsan, çay, çay, çay. Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsinizsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsinizsə, məhz Dolce Shine-la istifadə edə bilərsiniz. Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Də təzədə hələ, indi başlanılır. Çox sağ olun, təşəkkürlər. Hanı bankamız? Hara qoydunuz bankanı? Bankanı bir. Yıla bildiniz? Yox, orada azdır, onun nəyini böləcəyik.
Hamısı qurbandır. Yo, yo, yo. Hamısı qurbandır. Sizin zəhmət haqqınızda Allah razı olsun. Mənim sizə hədiyyəm var. Bizim baş sponsorumuz Azərçaydan sizə çaylar gətirmişəm. Bax. Bitki çayı. Bir dəfəlik çaylar. Yəni də rahat şəkildə çaylardan qəşəng dəmləyib içə bilərsiniz. Bizim çaylardan. Çox sağ olun. Sponsorlar da çox sağ olsun. Sağ olun. Çox sağ olun ki, bizi hədiyyələndirirsiniz. Bir də çayın yanında nə olur? Mütləq şəkildə qənd. Azər şəkər, kəllə qənd. Bax, belə qəşəng sərgəli formada doğranılıb, tam qatqısız, ağ apaq, dadlı, ləzzətli Azər şəkər kəllə qəndləri. Əvvəllər, indi də var elə kəllə qəndlər, dədə-baba qaydası. Onu doğramaq biraz çətindir. Həmin kəllə qəndləri, bax, belə hazır formada doğrayıblar, sizə təqdim ediblər. Azər şəkər keyfiyyətin adı. Azərçay, doğma çay. Buyurun, hala, buyurun. Çox sağ olun, nəxtaram. Özəl günlərinizdə gözəl görünmək istəyirsinizsə, xüsusən də xınayaxtılarda hamıdan fərqlənmək istəyirsinizsə, məhz Bakı Milli Geyim Evinə müraciət edə bilərsiniz. Mənim də geyimlərim artıq Bakı Milli Geyim Evindən də təşəkkürümü bildirirəm Könül xanıma. Çox sağ olsun. Nəinki milli geyimlər, ziyafət paltarlarında da mükəmməl görünmək istəyirsinizsə, məhz Bakı Milli Geyim Evinə müraciət edin. Tamaşaçılarımız, bu xeyir işimiz, bu verişimiz burada yekunlaşdı. Sizdən ayrılıb növbəti xeyir işlərdə. Görüşmək ümidi ilə hələlik. Oh, yeah.